Bugün Bakıda 25-ci Beynəlxalq Biznes Forum işə başlayıb. Tədbirdə 30-a yaxın ölkədən dövlət rəsmiləri, beynəlxalq təşkilatların, diplomatik korpusun, ticaret palatalarının və biznes assosiasiyalarının nümayəndələri, 500-ə yaxın xarici investor iş adamı iştirak edir. Forumda İqtisadiyyat Naziri Mikhail Cabbarov, Türkiyənin Maliyyə və Xəzinədarlıq Nazirinin müavini Nürəddin Nəbati, İqtisadiyyat Nazirliyi yanında Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov, Beynəlxalq Biznes Forumun prezidenti Erol Yarar və digər rəsmi şəxslər çıxış edib, forumun əhəmiyyətini vurğulayıblar. Beynəlxalq Biznes Forumun məqsədi Azərbaycanın investisiya potensialını xarici sərmayədarlara tanıtmaqdır. Forumda Azərbaycan iqtisadiyyatına, o cümlədən sənayeyə, kənd təsərrüfatı və turizm sahələrinə investisiya qoyuluşu imkanları, Qarabağın investisiya potensialı müzakirə olunacaq. Biznes Forum çərçivəsində bugün 3 sənəd imzalanıb. Tədbir müxtəlif mövzularda müzakirələrlə davam edib. Xanım Ağıyeva, Vüsal Tağıyev, Hümbət Məmmədov, Azərtac.